Нахождение здесь на стратегической высоте Бузлут навевает мне ощущение дежавю. Burada buzlu yüksəkliyində olmaq mənə dejavu hissini yaşadır. Hansını ki, mən Şuşada Cıdır düzünə çıxdıqda yaşamışdım. Eyni qayalar. Bizim komandoslar məhz bu qayaları dırmaşaraq, qarşı tərəfi gözləmədiyi tərəfdən keçərək onlara mühasirədə olduqlarını hiss etdirdilər və onları bu ərazilərdən qovdular. Biz bura gəlmək üçün uzun müddətli yol qət etdik və bura alpinist geyimi olmadan da qalxmaq üçün uzun yol qət etdik və çatdığımız zirvəni xəritələr vasitəsilə çatdırmaq təbii ki, çox çətindir. Lakin doğrudan da çatdığımız yüksəkliklərin miqyası çox böyükdür. Strateji buzlu yüksəkliyinin tutulması ordumuza regionun su ehtiyatı ilə bağlı istənilən təxribatın qarşısını almağa imkan verir. Xüsusilə də Sərsəng su anbarı istiqamətində. İkinci vacib məqam təchizat yollarına nəzarətdir ki, bu da qanunsuz hərbi birləşmələrin həmin hissələrdə, xüsusilə qış vaxtı yer almasını mümkünsüz edir. Pilotsuz uçuş aparatlarından istifadənin hava şəraitinə görə mümkün olmadığı bir zaman labid olan vizual və atəş nəzarəti həyata keçirilə bilər. Bonus kimi qış ayları gəlinədək bizim əlimizdə yol infrastrukturunun tamamilə yenilənməsi imkanı var. Həmçinin mühəndis tikinti işlərinin aparılması və yüksəkliklərin təchizatını təmin etmə imkanı var. Бузлут навевает мне специально для наших зрителей я бы хотел показать и другую сторону этой стратегической высоты. Xüsusilə bizim tamaşaçılar üçün bu strateji yüksəkliyin digər tərəfində nümayiş etdirmək istərdim. Buradan Laçın dağını müşahidə edə bilərik. Bunu ikinci Laçın dağla səhv salmayın. O Azərbaycanın Laçın rayonunda yerləşir. Bu dağ isə Kəlbəcərdədir. Laçın dağından sağda isə Balaca yayla yerləşir. Orada Kəlbəcərin Bağrılı kəndi yerləşir. 90-cı illərin əvvəlində erməni separatçıları tərəfindən dağıdılıb. Yaxınlığında olan dağ silsiləsi də Bağrılı adlanır və bu strateji yüksəklik 2298 metr yüksəklikdə yerləşir. Bağrılı adnoimennaya i eta strategicheskaya tochka высотой 2298.3 метра над уровнем моря.